Xocavənd rayonunun Dolanlar kəndi ərazisində 9 nəfər saxlanıb. Yoxlamalar zamanı məlum olub ki, onların rayon ərazisinə daxil olmaq üçün müvafiq icazələri yoxdur. Əraziyə metal qalıqları yığmaq üçün gəliblər. Daxili İşlər Nazirliyi mina və digər partlayıcı vasitələrin yaratdığı təhlükələri nəzərə alaraq vətəndaşları işğaldan azad edilən ərazilərə getməməyə, belə səfərlərdən çəkinməyə çağırır.